Yazıcı, İlqar Fəhmi. Muğam bilicisi. Bəli. Maraqlı həmsöhbət. Qəzəllərin müəllifi İlqar Fəhmi. Hoş gördük İlqar Fəhmi. Hoş gördük. Teşekkür ederim davete göre. İstəyirsiniz mikrofonlardan birini seçin, tamaşaçılar daha yaxşı eşitsiniz. Oldu elə, mənim yadımdan çıxıb ki, bir dişlə vurmamışsınız. Buyurun, buyurun. Ümumiyyətlə, Həcrübə Hüseynovdan danışanda mən həmişə ən birinci, indi o kim ondan nə zövq alıb, kim öyrənib, kimin həyatında nə rolu olub, o öz yerində. Amma mən təkrar-təkrar həmişə yada salıram bir məsələni ki, ifaçı və şair obrazı bu əslində bizim muğam sənətinin başlanğıcında çox geniş yayılmış olub. Hı-hı. Yəni, ruslarda bir ifadədir və avtorski pesnya belə bir şeydir. Yəni, əslində bizim muğam ifaçılarının böyük hissəsi öz yazıblar, özləri oxuyublar, özləri bəstəliyiblər, müəyyən təsnifləri, filanları. Yəni, bu bizdə ənənə haradasa 19-cu əsrin sonuna qədər davam edirdi və hətta indi bilənlər bilir ki, bizim indi xalq mahnısı kimi, təsnif kimi qəbul elədiyimiz bir çox musiqi nömrələri, rənglər, təsniflər var ki, bunlar Cəfar Qaryağdıoğlunun belə deyək bəstəsidir. Hətta deyilənə görə həm bu Azərbaycan dilində, həm fars dilində onların sözlərini də özü yazırmış, şeirləri də qalıb, qardaşı da onun şairi olub. Yəni ki, ümumilikdə götürəndə bu iki sənətin birləşməyi tarixən mövcud olub, amma əfsuslar olsun ki, Sovet dövrünün başlanğıcında bir bu xətt itdi və yalnız bir nəfərin yaradıcılığında bu özünü göstərdi, Hacı Hüseynovun ki, yəni bilirik, xeyli sayda gözəl əruz şeirləri var, qəzəlləri var, ondan başqa müəyyən bəstələri də var. Yəni, yaradıcı sənətkarlıq da bir var, sadəcə təkrarcı sənətkar. Bizdə aşıq sənətində var belə bir şey, deyirik, ifaçı aşıq, nə bilim, ustad aşıq. Ustad aşıq hansı sayılır, hansı ki yaradıcı aşıqdır, yəni həm musiqisini bəstələyə bilir, həm şeirini yaza bilir, həm ifa eləyə bilir. O baxımdan ifaçı deyil də, həm də yaradır. Həm də yaradır da. Yəni orada artıq bizim o şərq klassik düşüncəsinə məxsus olan o ikinin birləşməyi məsələsi var da. Yəni təqdim eləyənlə yaradıcı bir obrazda birləşir. Bəli. O baxımdan artıq sənətin gücü də artır. Sonra sənətkarın öz şeirini təbii ki, daha gözəl. Mənim indiyəcən yadımdadır, uşaqlığımız o Hacı Hüseynovun ifaları üzərində böyükdür. Mən gözümü açandan elə bizim o zərədə toylarda filan da elə Bakının bütün kətləridir demək olar ki, onun ən çox belə deyim də, aktiv dövrü idi ömrünün sonlarına yaxın. Mənim yadıma gəlir ki, məsəl üçün, başqalarının qəzəllərini də təbii ki, Füzulini çox sevirdi, belə əzbər bilirdi demək olar ki, bütün külliyyatını, Seyid Əzmi çox istəyirdi, rəhmətli. Amma öz şeirlərinin ifasında tamam əhval başqa olurdu da. Yəni, hər kəlməni belə hiss edirsən ki, bu adam içindən yaradıb da, özününkidir. Və o özününkilik hissi, özününkilik duyğusu onun tamaşası ilə kontaktında da çox böyük rol oynayırdı. Yəni, mən, ey tamaşası, mən hansısa 100 il, 200 il, 500 il bundan əvvəldən gələn söz demirəm. Mən elə bu dövrdə, indiki zamanda və mənim içimdən yaranan sözləri deyirəm və çox maraqlı alınırdı, çox şirin alınırdı. Məsəl üçün, adicə qəzəl yaradıcılığında bilirik, indi fəlsəfi şeirlər var, ağır şeirlər var. Amma musiqi, muğam sənəti olsun, istər başqa sənət, bu biraz çox ağır şeiri sevmir. Niyə görə? Çünki burada bir incə detal var. Sən kağızda oxuyursan, oxudun, hansısa bir çox ağır bir fikir səni tutdu, bir diyanı fikirləşirsən, dərinə gedirsən filan. Axı dinləyəndə sənin o stop knopkasını basın fikirləşmək yoxdur. Arda gəlir də. Ona görə musiqi üzərində daha çox hal-əhval şeirləri, yüngül bir hikmət şeirləri, yəni qısa müddət təsir eləyən ki, beytin ikincisi gələnə qədər sənin də fikrin birincidə qalmasın. Və məhz bu cür o yəni hal şeirlərində Hacı Hüseynovun yaradıcı qəzəlləri çox əvəzsiz rol oynayırdı. Və mən sizə deyim ki, bizim sırf əruzla məşğul olan şairlərin yaradıcılığında heç o qədər əhval yox idi, o qədər hal yox idi. Yəni, ona görə də indiyə qədər də onun şeirləri oxunur, sevilir, xanəndələrin belə deyil repertuarındadır və nəinki repertuardadır. Həm də o tədris prosesində bir çox muğamlar var ki, onun qəzəlləri üzərində öyrənilir. Hmm. Yəni, və bunu İlqar mən deyə bilərik ki, təkcə muğam sevərlərə yox, eyni zamanda bu sahənin bilicilərinə deyil, bütün tamaşaçı auditoriyasına ötürə bilirdi. Mən xatırlayıram, uşaq çağlarımda Azərbaycan televiziyasında bu lent yazıları verəndə valideynlərim mənə dəvət edir. Əminəm ki, sizdə də elə idi. Emil, gəl, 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 sənin sevdiyin, bax, bu hissədir. Mən də o qoşulub oxuyurdum. Bax, budur sənət, budur yaradıcılıq. Və əminlik də deyə bilər ki, bir neçə nəslin formalaşmasında Hacı Baba mənim əməkdən olmazdı. Bəli, və Emil, sənin sözünə qüvvət. Əslində, baxırsan ki, onun səs diapazonu çox böyük deyildi. Yəni, bunu indi bizdən, biz kiçik olanda böyüklər otururdular, danışırlar. Amma nədən bu qədər
7-dən 77-yə hamını qəlbinə ala bilirdi. Ümumiyyətlə, muğamlar ki, məqam sözünün üzərindədir. İndi əslində sözün kökü çox dərindir. Muğa da gedib çıxır, o maq sözünə bizim qədim türk şamanizmində gedib çıxır. Məqam sözündən aidiyyəti var, amma kökündə bir məqamlıq var. Və onun özünün içində mənim aləmimdə özüm üçün bölürəm hərdən bir neçə məqam vardır. Yəni, musiqini necə çatdırmaq ki, biri bəyandır, tutalım sən. Nə bilim, halıbı bəyan edirsən, möhkəm səslə, filanla. Biri tutalım, bir ahı fəryatdır, ahı fəryat əhvalıdır ki, sən içivi boşaldırsan, ürəyivi boşaldırsan. Bunlardan biri də bir məqamıdır, bir həm söhbət məqamıdır. Aha. Bu Hacıbəy Hüseynovun ifası, əgər o məqamlar üzərindən getirsək, şərti olaraq, o psixoloji məqamlar, həmin həm söhbət məqamı idi. Elə bir ki, tamışa dinləyici ilə, dinləyici ilə dərdləşirdi, söhbət eləyirdi. Lazım olan deyil, biraz qalxırdı müəyyən pərdələrə, yəni, amma o həmin o körpü yaranırdı. Çünki, axı, bilirsən, sənin üstübə, bir, belə deyim, bəlkə qışqıra-qışqıra gələn bir adamla sən həm söhbət ola bilməzsin, o bir başqa məqamdır. Yaxud bir zil pərdələrdə gəzəcək, axırda bir vahimə də yaradır adamda. Amma o sənin səviyyəyə düşmək, az qala sənin səsindən söhbət eləmək, sənin kimi danışmaq artıq o siz dediyiniz məsələyə gətirib çıxardırdı ki, hətta muğam həvəskarı olmayan insanları belə muğamı cəlb eləyə bilir. Bizdə ümumiyyətlə istənilən sənətdə müəyyən tip kateqoriya sənətkarlar var ki, mən həmişə onları bir körpə adlandırıram. Yəni tutalım bir insan, nə bilim, muğam sevir, ya klassik musiqi sevir tutalım, ya cazı sevir, başqa, hər şeyə qulaq asın. Bir də var, müəyyən ifaçılar var ki, onlar o sənəti sevməyəni də cəlb eləyə bilirdilər. Biz Vaqif Mustafazadəni niyə çox istəyirik? Yəni, yüzlərlə insan var ki, ümumiyyətlə heç vaxt caza qulaq asmamışdı, amma Vaqif Mustafazadən sonra qulaq asdı. Və başqa sənətlərdə də elə və muğam sənətində bir neçə bizim o cür sənətkarımız olub ki, peşəkarlardan kənarda da ümumiyyətlə muğam dinləməyən insanları da cəlb eləyə bilib yəni, ifaçı. Onlardan biri də Hacıbəy Hüseynov idi ki, doğrudan da yəni mən çox adam tanıyıram ki, onlar elə birinci dəfə oyla başlayıblar da. Yəni oyun birinci ifaları, birinci muğamı dinləmələri oyla olur. Elə biz muğam haqqında söhbət açılı vurğulayaq ki, hazırda biz beynəlxalq muğam mərkəzindəyik, UD kafesindəyik. İstənilən halda çox sayılı tədbirlərin burada gerçəkləşməsi ənənə halını alıb. Biz isə canlı telefonumuzu təqdim edirik. Bəli, İlqar müəllim bayaq söylədi, o məqamlardan danışdı və dedi ki, Hacı Baba Hüseynov sanki qarşısındakı insanla söhbət edirdi, sanki dərdləşirdi. Bax, onun o ifasının, o gözəlliyi, onun xarizması da, şirinliyi də ondadır. Və biz bu dəqiqələrdə elə bir daha bunun şahidi olmaq istəyirik. İlqar müəllim, dinləyək. Əzizindən barama, barama. Thank you.
Çünki Azərbaycan televiziya və radiosunun qızıl fondu var ki, biz müraciət edə bilirik. O təəssüratları yenidən və yenidən yaşadıq. Bəli, və orada mən fikir verdim, Hacı Baba Hüseynov oxuyanda o qədər şövqlə oxuyur, gözəl oxuyur ki, onun arxasında onu müşahid eləyənlərin də əhvalında olur. Sanki o ansambli ələ alır ifasını. O çəkiliş ki var, çox qəribə idi ki, ondan əvvəl yubiley tədbirləri haradasa rəsmi formada müəyyən qədər keçirilirdi. Amma televiziyada və televiziya ilə filarmoniyanın birgə layihəsi, mi deyim, dolaq layihə sözü işləmirdi. İlk yubiley tədbir idi və mən sizə deyim ki, o tədbirin özü çox maraqla qarşılanmışdı. Mənim çox gözəl yadımdadır ki, insanlar az qala belə onu təkrar-təkrar oradakı səs yazlar. Niyə görə? Çünki artıq biraz dövr dəyişmişdi və biraz sərbəstlik var idi. Orada məsələn zarafatlaşırdılar bir-biri ilə, onun haqqında xatirələr söyləyirdilər və çox qəribə bir səmimi tədbir idi. Və ondan sonra Rafael müəllim aparırdı, bəli. Mən sizə deyim ki, məsələn ondan sonra hardasa bir silsilə tədbirlər getdi. Mənim yadımda da Sara Qədimovanın yubileyi oldu, Arif Babayevin, Habil Əliyevin və filarmoniya elə bil ki, Şövkət yadıma gəlmir. Filarmoniya elə bil ki, ənənəni davam elətdirdi. Amma o bütün energetika ki var idi. O əslində bilirsiniz, mən həmişə deyirəm o şey ki, bizim indiki dövrdə, yəni bütün dünyada ki, bu tamaşasıya çıxmaq asanlaşıb, o biraz sənətkarların içində enerji sıxılmasını azaldır və biraz, belə deyək də, suyu çox olur. Yetişmir sənətkar və kino sahəsində də, teatrda da, filanda da, hər sahədə də onu görürük ki, sənətkar maniyələrlə üzləşdikcə, sıxıldıqca, təzirlərlə üzbəyüz qaldıqca onda bir enerji yığılır və sonra bir partlayışa çevrilir də. Sovet dövründə bilirik ki, məsələn, tək Sovet dövründə yox, ümumiyyətlə, həmin dövrdə televiziya hər ölkədə 1-2 telekanal var idi, hər adam ora çıxa bilmirdi, az-az çıxırdılar. Və Hacıboy Hüseynov da ümumiyyətlə sənətə musiqinin içində olsa da, sırf xanəndəlik sənətinə bir qədər gec gəlmişdi. Gec gəlməkdən əlavə, yəni təbliğatı da gec aparılmışdı. Məsəl üçün, biz xatırlayanda bizim uşaqlıq dövrümüz, onun artıq 70-ə yaxın yaşı var, yəni 60-dan çox idi. Və siz indi axtarsanız televiziyanın efirlərində, siz onu tutalım bir 45-50 yaşında yazısını tapa bilməzsiniz. Bəli, 80-ci. Amma 85-dən sonraki dövr, yəni 65-dən sonra. Toylarda olurdu, tədrisdə fəaliyyət göstərirdi, müğənni kimi, xanəndə kimi çıxış edirdi, amma geniş təbliğatda yox idi. Müəyyən səbəblər var idi, müəyyən indi başqa məsələlər vardı ki, mən onlara toxunmaq istəmirəm. Amma bu ona gətirib çıxarmışdı ki, sənətkar hələ bir ki, çıxmaq istəyir, çıxa bilmir, çıxmaq istəyir, imkan vermirlər, hər tərəfdən sıxırlar, nə edirlər. Və o enerji onun içində yığılmışdı və bu 65 yaşdan sonra o enerji elə bir partladı. Yəni uzun illər yığılan enerji. Mən bu yaxınlarda yenə də bu baxımdan dövlət televiziyasına təşəkkür eləmək istəyirəm. Təsadüfən nə çıxdı qabağıma? Deməli, yenə təkrar edirəm, biz özümüz dinlədiyimiz də Hacıboy Hüseynovun 85-dən sonrakı səs yazılarıdır. Çünki ondan qabaq toylar olubsa da yazılmayıb, yox idi. Televiziyada da, radioda da yox idi. Bir dənə təsadüfən nə çıxdı qabağıma? Deməli, 65 yaşından sonrakını dinləmişik. Artıq bir balaca səsi, yəni zəifləmişdi müəyyən məsələlərə görə, yaş gəlirdi üstünə. Yəni, radionun, Azərbaycan Dövlət Radiosunun bir muğam məktəblərin muğam klubu, musiqi klubu nəsə belə bir belliş var idi. Məktəblərin musiqi klubu, bəli. Və bunu indi internetə yerləşdirirlər, yəni televiziyanın özündən YouTube-a qoyurlar. Və birdən-birə mən baxdım ki, orada deməli, haradasa 5-6 muğamın elə bir izahı zamanı Hacıboy Hüseynov iştirak eləyir. Və yazılara baxdım, gördüm, tutalım 80-də var, 83-də var, sonra birini tapdım, hətta Bayat Şiraz. Deməli, 74-cü il. Bəli. 74-cü il, yəni mənim eşitdiyim Hacıboy Hüseynov ifalarının içində ən qədimidir də. Yəni, çünki o vaxt heç mən dünyada yox idim belə. Amma biz indi axtarsaq, başqa yerdə biz 74-cü il onun səsini tapa bilmərik. Sadəcə indi orada adı gedmir də. Yəni, o ümumi verilişin adı gedir. O baxımdan, yəni mən tamaşaçılara məsləhət görürəm, kim istəyir, yəni indi onun o vaxtki ifalarını, 50 yaş radələrindəki ifalarını gedib onu tapsın, dinləsin. Və mən sizə deyim ki, orada həmin o yanğı hiss olunur. Yəni, hiss edirsən ki, tutalım, bu adam oxuyur, gözəl, hər şey yüksək səviyyədə, amma çıxa bilmir. Yəni, müəyyən bariyerlər kəsir qabağını, təhsili yox idi, filan məsələlər. Yəni, biraz indi orada o Sovet dövründə bilirik də, rəsmi haradasa bir ansamblda işləməli idin, neynəməli idin, söyledi, başqa müəyyən səbəblər də vardı. Bu baxımdan, yəni onun hələ bir ki, bütün ömrü boyu içində yığılan enerji idi axırı vaxtlar o partladı. Bizim gördüyümüz dövrdə 85, 87, 88 və var da insan var ki, misal üçün onun həyatının əvvəlində bəxti getirir. İnsan var həyatının ortasında bəxti getirir, sonra belə deyir də, yenə enişə gedir. Hacıboy Hüseynov bütün həyatını əziyyət çəkdi, əziyyət çəkdi və sonunda bəxti getirdi. Ki, həm Azərbaycanın müstəqillik dövrünə yaxın gəldi, düşdü, biraz zəncirlərin boşalan dövrünə düşdü. Sonra ondan sonra o yığılan enerjinin partlamağı xalqın elə bir ki,
o yanlış dövründə düşdü, deyəni o enerjini götürə də bildilər. Ola bilərdi ki, elə vaxtda partiyaya idi ki, o enerjiyə heç kimə lazım deyildi. Yəni bu baxımdan ömrünün sonunda heç olmasa bəxti getirən sənətkarı idi və bu ildə 100 illik idi. Dövlət başçımızın sərəncamı oldu, bir silsilə tədbirlər keçirdi. Elə biz özümüz Zirədə Ekoparkda böyük bir yubiley gecəsi keçirdik onun üçün mart ayında və bir çox yerlərdə də bu cür tədbirlər keçirdilir. Çünki unudulmur, çox qəribə bir şeydir ki, nə qədər xanəndələr gəlib, nə qədər ifaçılar var, hətta onu təkrar eləmək istəyənlər var. Amma hamı da etiraf edir ki, o deyil də. Yəni, onun yerini vermək çox çətindir. Amma o bir məktəb yaratdı, İlqar müəllim. Doğru mu düşünürük və o məktəb də yaşayır? Onun ifaları da səslənir və bugün də biz Azərbaycan Televiziya və Radiosunun fonduna müraciət etdikdə, bax, hələ siz də haqqında söhbət açıldınız, hətta 75-ci ilə təsadüf etdiyi bu lent yazılarını tamaşaçılara təqdim edirik. Və bir fakt da qeyd edək ki, Hacı Baba Hüseynov eyni zamanda xalq yaradıcılığına böyük diqqət göstərdi və Türk və İraqdan toplanan o xalq mahnılarını da öz repertuarına təqdim edirdi. Ümumiyyətlə, o dövrdə musiqi yeganə sahə idi ki, onun üçün sərhəd yox idi. Bəli. Yəni, biz indi görürdük də, məsələn, Rəşid Beybutov, Zeynəb xanım, bunlar hamısı xaricə gəzəndə orada mahnılar oxuyurdular, başqa dillərdə filan. Yəni, musiqiyə o dövlət sərhədləri, o dəmir bənd, dəmir divar filan, bunlar heç biri mani ola bilmirdi. Və Hacı Hüseyn o da bizim qədim türk düşüncə tərzini elə bil ki, bizim Moğamda onu birləşdirə bilirdi. Və ən maraqlısı odur ki, çox adam gedir, dinləyir, qulaq asır, nəyisə gətirir. Eklektik alınır, yəni yamaq olur, yapışmır. Amma Hacı Hüseynov onu öz içində əridib çıxardırdı deyənə. Əksər hallarda heç sən hiss eləmirdin ki, bu hansısa kənardan gələn bir musiqidir, tutan bir türk havasıdır, ya bir türk aşıq mahnısıdır filanıdır. Elə bilirdin ki, elə bu muğam üçün yaranıb, muğamın içindədir və əvvəldən elə muğamın içində olub. Baba sənətkarın artıq böyüklüyüdür ki, onu, yəni deyirəm, sadəcə götürüb oraya yapışdırmır, o içindən keçirdib, onu həzm edib tam halda ortaya qoyur və şirinliyi də ondan idi. O nə oxuyurdusa içindən oxuyurdu. Boğazdan yuxarı heç vaxt. Boğazdan yuxarı oxumamışdı heç vaxt. Çox sağ olun İlqar müəllim, biz sizə təşəkkür edirik. Səhərdən vaxt tapdınız, gəldiniz. Bu böyük sənətkarımız haqqında bizə çox dəyərli məlumatlar verəcək. Xatırladaq ki, hazırda həm söhbətimiz Azərbaycan Yazıçılar Birliyinin katibi, yazıçı, kinodramaturq, bir çox ssenariyaların müəllifi, bax elə qələmi də əlindədir, bizim hörmətli İlqar Fəhmidir. Çox sağ olun İlqar müəllim. Uğurlu gün diləyirik sizə. Davam edək. Davam edirik, verilişimiz sizə davam edirəz tamaşaçılarımız. Bayaq İlqar müəllim söylədi, Hacı Baba Hüseynovla keçirilən tədbirlərdən bir neçəsi. Əlbəttə ki, ayın 29-u da Azərbaycan Dövlət Filarmoniyasında belə tədbirlərdən biri keçiləcək. Səhər çağının afişasında daha nələr var? İndi müəyyən edəcəyik, telə afişa efirdədim. Müəyyən edirik.